dostlar. Mənim adım Hüseynova Nərmindir. Cəlləbad rayonunun Göytəpə şəhərinin 2 nömrəli tam orta məktəbinin 8-5 sinif şagirdiyəm. Mən sizə bugün Eyvaz Əlləzoğlu haqqında və nəşr etdiyi hekayələr haqqında da məlumat verəcəm. Belə işlə, Eyvaz Əlləzoğlu 1956-cı ildə Gürcüstanda anadan olmuşdur. 1979-cu ildə Tiflis Dövlət Pedagoji İnstitutunun Azərbaycan Gürcü Fakültəsini bitirib. 1980-cı ildən isə hekayələri ilə dövrü mətbuatda çıxış edib. Ölü Yay 1992, Yatan Dinozavrlar 1993-cü ildə bu kitabları nəşr etmişdir. Belə, mən sizə Odunçu Geri Qayıdır kitabı haqqında da məlumat verəcəm. Əlimdə gördüyünüz bu kitab çox maraqlı kitabdır. Artıq mən ikinci kitabdır ki, oxuyuram və çox maraqlı kitablarla tanış oluram. Mən sizə də demək istəyirəm ki, gəlin birlikdə kitablarla inkişaf edək dərnəyinə qoşulaq və birlikdə kitablarla inkişaf edək.